Arxam, köməyim tək sənsən Allah. Ümidim, pənahım tək sənsən Allah. Ümid çırağımı yandıran Allah. Gəl onu söndürmə, nə qədər sağam. Bəlkə ona baxıb təsəlli tapam. Bu fani dünyada göz açan gündən ağrılı, acılı günlər görmüşəm. Gedirəm birbaşa son mənzilə doğru. Artıq son mənzilə çata-çatdayam. Ürək sözlərimi demişəm artıq. Təkcə son sözümü deməyim qalıb. Əlvida, ey fani dünya, əlvida deyirəm sənə. Çünki vidalaşmaq vaxtıma qalıb. Əbədi həyata qovuşuram mən. Axirət dünyamın son mənzilində gözlərimi yumub rahatlıq tapım. Həyata bir dəfəlik əlvida, əlvida deyim. Bir valideynin ən böyük arzusu övlad sahibi olmaq, onu boya başa çatdırıb sevincli günlərini görməkdir. Səbirə ana da bu arzularla yaşayıb və övladlarını həddi buluğa çatdırmaq üçün əlindən gələni edib. Amma tale elə gətirib ki, yazdığı şeirində dediyi kimi, bugün onun yalnız ümidi, pənahı Allahdır və bir də dövlətimiz. 85 yaşlı Səbirə xanım hüquq təhsilli xanımdır. Zamanında bir çox dövlət məsələlərində çalışıb, həyatda çətinlikləri görsə də hər zaman övladlarının, ailəsinin yanında olub. Ancaq necə deyərlər, sən saydığını say gör fələk nə sayır. Tale ilə gətirib ki, Səbirə ana ahıl çağında qocalar evinə üst tutmaq məcburiyyətində qalıb. Bilgəhdəki bu pansiyonatda onun kimi qocaların gözündə puç olmuş arzular və doğmalarının istiliyinə həsrət qalan baxışlar oxunur. Baxmayaraq ki, bugün pansiyonatda onlar dövlətimiz tərəfindən isti yemək, geyim, dava, dərman, bir sözlə həyat üçün vacib olan hər şeylə təmin olunublar. Övlad vəfasızlığı onları qəlbən ağrıdır. Bu insanlar gəncliklərini, hətta bəzən sağlamlıqlarını belə fəda etdikləri övladlarından görmədikləri diqqət və qayğını məhz dövlətimizdən görürlər. Qarabağdan olan Zəminə Cəbrayılova dövlətimizdən razılıq edir və torpaqlarımızın işğaldan tezliklə azad olunacağına inandığını deyir. Mən qaçqınlıq dövründən buradayım, 93-cü ildən gəlmişəm bu pansiyonata. Bu pansiyonata əvvəlcə şərait yaxşı döyülüdü, heç içməyə su da tapırdıq. Amma indi çox yaxşı şəraitimiz var. Prezidentimiz cənab İlham Əliyev bizim üçün çox yaxşı şərait yaradıb, yaxşı qayğı göstərir, yaxşı da rəhbərliyimiz var. Gün o gün olsun ki, Qarabağ alınsın. Ümid varam ki, başda prezidentimiz cənab İlham Əliyev olmaqla Qarabağ tezliklə alınacaq. Həyatı, taleyi düz gətirməyənlərdən biri də Həbib Qəmbərovdur. Həbib dayı nə qədər dərdli görünsə də, ondakı həyat eşqi də bir o qədər güclüdür. Ölkəmizdə və dünyada baş verən hazırki proseslər barədə özünə məxsus fikirləri ilə diqqət çəkir. Əslən Şərurdan olan Həbib Qəmbərovu, ata-baba yurdunun işğal altında olan 11 min hektar ərazisinin düşməndən azad edilməsi çox sevindirib. Deyir ki, səhhəti normallaşan kimi ömür vəfa etsə, gedib Günnüt kəndini ziyarət edəcək. Bu yaxınlarda bizim ordumuzun 100 illiyini keçirdilər. Biz çox şad olduq ki, bizim belə bir ordumuz var. Prezidentimiz güclü dövlət qurub, güclü ordu yaradıb. Mən özüm Qarabağ iştirakçıyam. Könüllü Ağdamda müharibədə 2 il yarım iştirak eləmişəm. Bizim torpaqlarımızın alınmasında güc yolu ilə alınmasında iştirak eləməyə hazıram. Və alacaq da inşallah necə ki Lələtəpəni, o Günnüt kəndi ki var, o Günnüt kəndi mən yaşadığım, mən Naxçıvanlıyam, Şəri rayonuyam. Mənim kəndimdən 15 kilometr yüksəkdədir. Biz həmişə ora yaylağa, yazda məsələn, orada yaxşı bal olur, arı aparıb saxlayırdıq. Orada yaxşı çaşır olur, çaşıra yedirdi. İndi şükür Allaha, bizim o kəndimiz orada gedib öz çaşırımızı yığacaqlar. İnşallah bizim torpaqlarımız hamısı azad olunacaq, öz torpaqlarımıza Qarabağa qayıdacaq. Və orada yaşayacağıq. Pansiyonatda yaşayan ahılların hər birinə bütün zəruri şəraiti olan otaq ayrılıb. Onlar burada yaşamaqla yanaşı sevdikləri işlərlə də məşğul olurlar. Müəssisənin sakinləri arasında yaradıcı insanlar, müxtəlif sənət sahibləri var. Professor, müəllim, rəssam, həkim. Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın buradakı portretini pansiyonatın sakini olan rəssam Davud dayı çəkib. Müharibə və əmək əlilləri üçün pansiyonatın direktoru Qətibə Əsədova deyir ki, hazırda müəssisədə 220 nəfər yaşayır. Qanun çərçivəsində oğlu, qızı, övladı, heç kəsi olmayan vətəndaşlar burada yaşaya bilirlər. Bəzən övladlar analarına, atalarına diqqət az göstərdiklərinə görə valideynləri sosial mərkəzə üst tuturlar.
dövlət qayğısındadırlar. Dövlətimiz bunların demək bütün xərclərin öz üzərinə götürübdür. Ən çox bunların yaxın dostu Heydər Əliyevin fondunun vitse prezidenti Leyla xanımdır. Heç olmasa ayda bir dəfə, iki dəfə burada gəlir, onlarla bir stol arxasında əyləşir, gəzintiyə aparır. Hətta bunların ad günlərində, doğum günlərində burada gəlir, bunlara böyük diqqət və qayğı gəlir. Nəyə müraciət edirik? Bizə yox sözü yoxdur. Gündə 3 dəfə isti və dadlı yeməklərlə təmin olunan pansionat sakinləri xidmət personalından razılıq edirlər. Onların istəkləri nəzərə alınır, müəssisənin öz fəaliyyət kollektivi həftədə 2 dəfə ahları musiqi ilə feyziyab edir. Azərbaycan dövləti tərəfindən yaşlı nəslə xüsusi diqqət və qayğı göstərilir. Əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulan bu siyasəti və ənənəni prezident İlham Əliyev hazırda yüksək səviyyədə davam etdirir. Bu sahədə Heydər Əliyev fondunun da xüsusi xidmətləri var. Azərbaycanın birinci xanımı Mehriban Əliyeva ahılların ən böyük qayğı keşidi. Ağbiçək analarımıza, ağsaqqal atalarımıza sağlam can, uzun ömür arzusu ilə Xəyalə Məmmədova, Şakir Qurbanov, Nail Babayev, Azərtac.